və Hyundai avtomobillərinin Azərbaycandakı rəsmi distributoru Auto Azərbaycan arasında imzalanmış 3 illik tərəfdaşlıq müqaviləsinə əsasən bu gün Afban inzibati binasının qarşısında Hyundai avtomobillərinin assosiasiyaya təqdimat mərasimi keçirilib. Tədbirdə Afbanın baş katibi Elxan Məmmədov, Auto Azərbaycan şirkətinin idarə heyətinin üzvü Ziya Babayev və Azərbaycan Milli Komandasının baş məşqçisi Berti Fox iştirak ediblər. Tərəfdaşlıq müqaviləsi qeyd olunmuş müddət ərzində Afbanın Auto Azərbaycan şirkəti tərəfindən təqdim olunmuş avtomobillərdən istifadəsi, eləcə də Futbol Dünyası qəzetində və Afbanın rəsmi internet səhifəsində Auto Azərbaycan internet səhifəsinə keçid, çap materiallarında reklam, media fonda loqo, meydançı ətrafı reklam yeri və digər reklam xarakterli tədbirləri özündə ehtiva edir.